Kasardım hali gördüğünüz gibi böyle bir güzel yerde ya ben indi. Möhteşem yerlerde. Burada da gördüğünüz gibi qabağda böyle bir loh var. Böyle içeriden geçirsen taşın. Yuxarıda da yaşayış binalardır. Burada da böyle bir panorama. Gördüğünüz gibi su tertemiz. Yani Antalya böyle görüp güzel görünür. Buradan istəyirəm mən qabağdan da eləyim. Qabağına da görəsiz. Çox gözəl yerləri var buranın. Bu belə bir düzəldiblər. Yuxarı da qalxma olur, düşməyi də olur aşağı. Belə bir dekorativ düzəldiblər. İndi sizi o tərəfi də çəkəcəm, göstərəcəm. İndi oturacaqlar boşdur. Aslında qalsa belə pandemiyadan, sərt karantin qaydalarından əvvəl insanlar axşamüstü gəlib otururdu burada. Burada gördüyünüz kimi olur belədir. Burada da pişik keyfini çıxardır oturub özü üçün. Dincəlir dənizin havası ilə, dənizin qırağında. Antalya'nın pişikləridir. İndi qalxırıq dostlar yuxarı. Yuxarıdan sizi tam göstərəcəyəm necə görünür. Deməli dostlar, sözüm nədə qaldı? Turistlər rahat hərəkət eləyə bilər. Turistlərə icazə var yəni. Gəlib burada gəzməyə, istirahat eləməyə. Yəni sırf polislər yoxlayanda pasportlarını ciblərində daşımalıdırlar ki, göstərəndə həm də HES kodu olmalıdır. HES kodu yəni sağlamlıq kodudur. Nədir o? Təzə qaydalar var. Türkiyə kim səfər edirsə sağlamlıq kodu olmalıdır. Onu da hansı ölkədən gəlsən, onu orada internet saytları var, orada elətdirmək olur. O da pulsuzdur yəni. Gördüyünüz kimi dostlar, bu artıq ikinci mərtəbəsidir. Çox gözəldir. Palmalar da var burada. Burada ümumiyyətlə hər yerdə palma var. Möhtəşəm bir panorama. İndi yuxarı qalxacağıq dostlar. Buradan da tam sizə göstərdim necə görünür. Yəni qalxıb da düşmək də olar. Buradan lap yuxarıdan gözəl görünür ah dostlar. Tam olarak görünür panoramız. Su da tertemiz. Buradan artık gedmək olmur qabağa. Yani ihtiyaç yoktu. Oturacaklar da var. Her yerde zibil kutular koyuyorlar. Rahat zibilleri tullanma olur. Yaşıllıq da her yerde gördünüz. Ağacları həmişe. Yaşıllıqları bağbanı var, yani bura baxanı. Palmalarda dostlar görürsünüz, burada her yerde palma var. Ümumiyyətlə bütün dənizin sahillərində palma görmək olur, gətirib əkiblər. Burada dinozavr. Bu da pişikdir, buranın pişiyi. Gözəl bir pişikdir. Dinozavr. Tam belə bir heykəldir. Amma əsl dinozavr deyil. Yani bu heykəl metal atıqlarından düzəlib. Sanayi çalışanları tərəfindən təkrar çevrim qazandırılmış. Yani dəmir lazımsız dəmirlərdən düzəldiblər. Dostlar, deməli belə bir şey var burada. 1 liradır. 1 lira atırsan binokuldur. Uzaqdan nə isə siz görə bilərsiniz. Yəni qiyməti də burdadır. 1 liranız varsa, yəni gəlib burada binokuldan baxa bilərsiniz istədiyiniz yerlərə. Şey qoyublar. Yəni, çalışacağam indi mən kamera ilə qabağa eləyim, görüm qabaqda. Heç ehtiyac yoxdur binokula.
Kameramda zoom var ya telefonda. Öyle görseler kabağı. Tam görmeyi olur kabağı. Devam edirik dostlar. Gedirik kabağa göre kabağımıza ne çıkacak. Ben o gün bu parka gelmiştim ama bu parkın içini tam çekmedim size. Sıf. Yolun kırağıyla geldim. Burada da her yerde xüsusi böyle bir sulayan şeyler var. Yani xüsusi cəldiblər burada. Şılanqlar da bilmirəm nədir, dəmirdəndir. Gördüğünüz gibi dostlar, ben de çalışacağım size kabağdan da gösterdim o tarafı. Dostlar demeli bu hissiyat sıf farkdır, yani axıra kimi park gedir. O bir tərəfdə, sağ tərəfdə, sol tərəfdə şəhərin istiqamətində gedmir, şəhərin mərkəzi tərəfə gedmir olur. Dostlar, kanalıma abunə olun. Çalışdığım qədər yeni videolar sizə paylaşacağım. Yeni videolara baxmağı unutmayın. Hər gün gəzirəm, yeni videolar çəkən kimi hamısını paylaşacağım. Videolarım çok uzun deyil, təxminən 10-15 dəqiqə vaxt aparır. Burada da gördüğünüz gibi böyle bir daşlı, buradan həmişə fontan axır. İndi buradır. Burada da otururlar dostlar, fikir verin. İndi yuxarı qalxacağım. Yuxarıdan necə görünür hamısını sizə göstereceğim. Yani gələndə siz artık rahat aşağıya düşə bilərsiniz. Yani burada aşağıda da yerler çoxdur. Burada da podium. Baba burada yine de pişik var. Her yerin öz pişiklerde ümumiyyətlə her pişik öz ərazisini koruyor. Yani böyle bir demeli bu pişik, bu ərazi bu pişiyə aiddir. O biri pişiyə, o birisi ərazi aiddir. Heç bir pişik o birisi o pişiyin öz ərazisinə bırakmır. Görevimizi təmiz bulalım. Bak burada da gördüğünüz gibi. Bak buradan lap güzel görünür dostlar. Tam şekilde. Yine de dediğim gibi burası aşağıya düşmüyor olur. Burada bir tane de binokul koyuyorlar. Her yerde yaşıllık, yani yaşıllığın iğni hissediyorsun, yani temiz iğni. Gördüğünüz gibi. Ancak gelenler de burada dostlar, turistler gelir. Çünkü bu sert karantin kaydalarına göre yalnız turistler icazı var çıkmak bayağı. Burada da trenajörünü quraşdırıblar. Yani bizim Azərbaycanda Bakıdakı parklara biraz oxşuyur ama burada daha gözəldir. Çünkü dənizin qırağı olduğuna göre. Bizde de dəniz kənarı Milli Parkda da düzeldirlər belə trenajörlər. Ve görsən her evin qabağında da quraşdırırlar, düzeldirlər. Binaların qabağındaki insanlar gəlsin, idman eləsin, istirahat eləsin. Bakıda bir de Atatürk Parkı da var, orada da var trenajör, görmüşüm. Öyle bir adam da bilmirəm. Heykel kimi cəldiblər. Yani görürsən burada yaxında qalanlar itlərimiz adını çıxardır gəldim. Amma yenə də cazı yoxdur. Yani yenə də polis tutsa cərimə basır. Təxminən mən bir günlər öyrəndim taksi şoföründən. Təxminən dedi ki mənə cərimənin qiyməti 4 deməli 400 dollara kimi belə bir şeydir mənə. 400 dollar çox büyük puldur.
Ama dostlar gördüğünüz gibi heykel de burada. Selçukluların heykeli de. Yani park yakin bu Selçuk Sultanı biri aitti. Gazettin Heysürev. Antalya'nın ilk Türk fatihi olup. Burada da Türkan bayrağı. Yani kim carime kime istemirsen yani carime ona göre çıkmasın bayrağı. Burada da yaşıllıqdır. Yani sırf lazım olan yere gidə bilərlərdi. Yani vətəndaşlar gidip işte pazarlıqlarını eləyib gələ bilərlər evə. Ya apteka gidə bilərlər ya yaxın bir yere. Ona göre yanlış işleyenler icazə var bayırda gezmek. Bir de turistlere. Burada da böyle bir gözler Antalya sözü yazılıb. Bura Selekler çarşısıdır. Buranı çıkıp görsətmişdim. Mən sırf bir günleri sizə yalnız parkı görsətdim dostlar. İndi gələn videolarımda şəhərin mərkəzini çəkib göstərəcəm sizə tam olaraq. İki gün, üç gün bundan qabaq daha çox adam var idi burada. Bu yaxınlarda supermarketə girdim dostlar. Orada bir oğlan var idi. Soruşdum ki, bu sərt karantin qaydaları xaricdən gələn turistlərə də aiddir. Dedi, yox. Dedi, sizin keyfinizdir. Siz rahat çıxıb, rahat dinlənib gəzə bilərsiniz. Amma biz yalnız işdən evə. Yəni, kaş deyirdi, turist olardım sizin kimi. O belə bir mənə söz dedi. Dostlar, deməli kanalıma abunə olun. Yeni videoları izləməyi unutmayın. Çalışdığım qədər sizə yeni videolar paylaşacağım. Təşəkkür edirəm, çox sağ olun.